Şuşada rayon polis şöbəsinin Dövlət Təhlükəsizlik Xidməti və Mina Təmizləmə Agentliyinin əməkdaşlarının şəhər ərazisində keçirdikləri tədbirlər nəticəsində müxtəlif silah-sursat aşkar edilib. Tapılan bir zenit artilleriya qurğusu, bir avtomat, bir qumbaratan, bir faqot, 12 müxtəlif növ əl qumbarası, 99 müxtəlif növ mərmi, 1220 müxtəlif çaplı patronlar və digər sursatlar götürülərək aidiyyat üzrə təhvil verilib.